Valideynlər övladlarını əziz deyəndə sənə qurban ifadəsini tez-tez işlədirlər. Hər kəs üçün sadəcə söz olan bu kəlmə məqam gələndə valideynlər üçün ancaq söz olmaqdan çıxaraq əmələ çevrilə bilirmiş. Atası əməliyyatdan aylanda birinci sual necə oldu? Qızın necədir? 5 ilə yaxın xəstəliyin övladlarını hər gün daha çox cənginə almasını çarəsizcə müşahidə edən valideynlər onunla bərabər əriyirdilər. Hər o dializə gedəndə var, elə bil mən gedir o dünyanı görür, gəlir. Hər dializə gedəndə, hazırlaşanda ki, mən xəstəxanaya gedirəm. Diaqnoz: xroniki böyrək çatışmazlığı. Tınzalə, babca uşaq biraz gecə olub deyə, o tınzaləni biz elə böyütmüşük elə, necəyə belə, qorxa-qorxa, gəldi, axırda deyil oldu. Gəldi 11-ci sınıfda, o təzik oldu, həkim apardıq, təzikə qarşı müalicələri ötdü. Sonra institutə girəndən sonra özü bu bürüzə verdi ki, böyrək çatışmamazlığıdır. Ona da çox müalicə elədik, çox apardıq həkimlərə. Burada qıraq yerə yox, kənara aparmadıq. Ancaq Sumqayıtda, Bakıda, Bakıda iki nömrəli Əfəndiyevdə yatmışıq nə qədər. Sonra Əfəndiyevdə dedilər ki, əgər imkanınız varsa, mən özümə dedi, dedi, böyrəyin düşürsə ver. Heç dializə düşməsin daha. Getdi, yoxlatdıq, qrubumuz düz gəlmədi. Deyilər ki, adını yazdırmaq lazımdır növbəyə. Bu, onsuz da ola bilsin, 5 günə mi, 1 aya mi, 2 aya mi, nəyəsə bu şey olur, cavab çıxsın həm səviyyə. Elə də oldu, nəyəsə, bax, o dedikləri də düz gəldi, gəldi, dializə düşdü. Ağzım da təzik var idi, amma yəni tam bilmirdi, tam mənbəyi nədəndir. Sonra bu təzikə görə malcalandan sonra, bir müddət keçdi, sonra təzə ev üstə girəndən sonra təzdən başladı. Boğulma, təngi nəfəsli zad oldu. Sonra həkimə Sumqayıt toxuyurdu da. Həkimə müraciət edəndə, o da dedi ki, bəs böyrəyində büzüşmə gedir, atqaz edir, yavaş-yavaş. Bir kurs boğazı oldu, ama yenə də yavaş-yavaş getmədi artıq. Sonra təzdən haradasa 2009-cu il mart ayında daha ağır vəziyyətə düşdü. Mart bayramında getdim bayrama, qayıtdıq, yarım çıx gəldik bayramdan. Səhər-səhər aşağı düşdüm, səhər yeməyi alın qıza. Burada gördüm, arxadan zəng gəldi ki, qayıtdalar. Qayıtdım ki, özümdən gəlib şoka düşüm. Skor çağırdı, skor gəldi, dedi, mən buna heç nə eləyə bilmərəm, bu böyrək xəstəsidir. Göz təzikin zadı yoxladı, elədi, dedi, mən buna heç nə eləyə bilmərəm. Köp gəlmişdi ağzına. Sabunçuda həkim var idi, o bizə dedi ki, med servizə gedin, orası olacaq. Getdi, orada Kamil doktor var idi, dedi ki, uşağı öldürüb, madı, o nəyə gətirmişsiniz? Cübrüda ölüb, nəyə gətirmişsiniz bunu? Bütün analiz kağızlarınızı da baxdı, elədi. Sonra saldı, çıxdı dializə. Haradasa, yarım saatdan sonra dedi ki, qan vermək lazımdır. Qan lazımdır, bu qanı yox. Əlinin qızı olduydu, girdi, verdi. Ondan sonra gəldi, həmin Kamil həkim dedi, şükür, acı keçdi, yaxşı. O da demişdilər ki, indidən üstünə düşür, ciddi nəzarət olunmalıdır da, belə şeydir. Ciddi nəzarət eləyin, indidən yavaşlanır, fikirləşin də böyrə köçürmək, vatəvvəllə. Sonra dializə düşəndən sonra, onda da həkimlər dedi ki, mütləq uşub köçürülməlidir də böyük. Şu 4 il, 8 aydır.
Gəlib dayalı gəlib çıxdı deyə. Mən bilmirdim ki, bu nədir, nə olan işdir. Heç yuxumda da gəlib, heç inanmazdım ki, belə bir şey var. Gördüm, yox, bu fakt olanda işte gördüm ki, bu, bu ağır şeymiş. Çox, həllik çox pis oldum. Çox həllindən artıq pis oldum. Xroniki böyrək çatışmazlığı böyrəklərin bir neçə ay və ya il ərzində öz funksiyasını getdikcə itirməsi nəticəsində yaranır. Xroniki böyrək çatışmazlığı 5 mərhələlidir. Hər mərhələ böyrəyin yumaqcığında süzülmənin getdikcə pozulmasını göstərir və qanda keratinin səviyyəsi bu pozulmanın göstəricisidir. Birinci mərhələ bir neçə aşkar simptomu ilə böyrək funksiyasının yüngül formada pozulmasıdır. 5-ci mərhələ hemodializə və ya böyrək köçürülməsinə ehtiyac olunan xəstəliyin ən ağır forması. Bu mərhələ böyrək çatışmazlığının terminal stadiyası da adlanır. İlk olaraq heç bir nəzərə çarpan simptom olmur və yalnız qanda kreatinin və ya CD-də zülalın artması ilə simptomlar tədricən özünü büruzə verir. Böyrəklərin funksiyası pozulduqca qan təzyiqi artır. Bədəndə mayenin və vazoaktiv hormonların artımının nəticəsidir və bu, hipertoniya və ürək çatışmazlığı kimi xəstəliklərin əmələ gəlməsinin təhlükəsini artırır. Ümumiyyətlə, xroniki böyrək çatışmazlığı olan xəstələrdə aterosklerozun yaranması ehtimalı böyükdür. Bu, ürək-damar xəstəliklərinə səbəb olur və xəstənin vəziyyətini getdikcə ağırlaşdırır. Ümumiyyətlə, orqan köçürülməsi hansı xəstələrə göstərişdir? Orqan köçürülməsi əməliyyatları son dönəm orqan yetməzliyindən, yəni orqan çatışmazlığından əziyyət olan xəstələrə tətbiq olunan cərrahi üsuldur. Bütün orqanların çatışmazlığında orqan köçürülmə əməliyyatı icra olunur. Bu, orqanın yaratmazlığı, yəni öz həyat fəaliyyətini, öz funksiyanı yerinə yetirə bilməməsi sayəsində, nəticəsində orqan köçürülməsi əməliyyatı olunur. Ümumiyyətlə, qaraciyər, istər böyrək, istərsə digər orqanların transplantasiyası dedikdə biz iki cür transplantasiya yolu nəzərdən keçirdik. Birinci, meyitdən orqan transplantasiyası, ikinci isə canlıdan. Təbii ki, transplantasiyasının inkişafı üçün hər iki metodun olması böyük bir avantaj olardı ki, həm meyitdən, həm canlıdan olsun. Hal-hazırda Azərbaycanda sadəcə canlıdan transplantasiya mövcuddur. Biz inşallah ümid edirik ki, gələcəkdə təbii ki, qanunumuz var, çox gözəl qanunumuz var və bu qanunun əsasında meyit orqanı transplantasiyasında həyata keçirmək bizim üçün müvəffəq olaraq həmin nailiyyətə uğur atar. Donor gəzirdim, hər tərəfli fikirləşdim ki, bu, bu iki dənə xəstə, ondan sonra dörd başı, mən də burada kirayə qalaram, uşağa görə burada kirayə qalaram. Onun bunun gələcəyə görə, sabaha görə, bu kirayın pulunu verməyə görə, ondan sonra nəsə də bunların yemək, içmək deyil. Bunlar bu, bu belə şeylər fikirləşdim, sonra gördüm, yox, ey, bu mümkün deyil, olmayandan sonra özüm həmin yola nəsə razı qoyum. Papası deyirdi ki, verim də, ay Tümzəli, verim. Deyirdi, yox, papasının yanında heç nə demirdi, heç nə demirdi, içər keçəndə deyirdi. Ayma, papam da verər, sonra biz papam işləməyəcək, biz işləməyəcək, sən bizə baxacaqsan və biz nə olacaq, deyirdim, heç nə olmaz da, bir təri ötüşəcək, qoy versin, deyirdi, yox. Birdən deyirdi, papam sigaret çəkir, olmaz. Bizi yozurdu sözü ki, verməsin. Gördü, yox, əlaçı yoxdur, deyirdi, ondan heç nə demədi. Deyirdi, nə bilim, özü bilir, versin, verir, versin. Ancaq qabaq razı olmurdu verməyinə, istəmirdi. Sonra gördücə daha qoymurlar, həkim hamı deyir, özününki olsun. Özününki olsun deyəndə kənar, məsəl üçün, kimə deyə bilərsən ki, ata, anadan başqa, ki, kimsə gəlsin, böyrək versin, heç kimə demək olmur. O uşaq onda, ondan heç nə gözləmir gərək. Heç bizim yaşamağımız da heç düzgün çıxmadı, həqiq deyiləm. Uşaqdır, gözüm qabağında bu nəsə, bilə-bilə ki, biri var bilməyə-bilməyə, biri var ki, imkanın ola onu eləməyəsən. Ləboy, valideyn eləməlidir onu, mənə bu çocuğum. Mən də həmçəndir.
canlı donorlar xəstənin yaxın insanları, ona həqiqətən sevən, onu daha yaxın olan, ona bir kömək göstərmək istəyən, heç bir qarşılığı olmadan, nə maddi, nə başqa bir qarşılığı olmadan donor olmalıdır. Və ona görə də dünyanın hər yerində, inkişaf eləmiş ölkələrdə donorlar yaxın insanlar olur, yaxın qohumlar olur. Və bunu necə bilirsiniz? Məsələn, bu Tüzalə xanımın əməliyyatında biz təbii ki, atasını da əməliyyat elədik, onu böyrəyini nəql elədik. Atası əməliyyatdan ailəndə birinci sual necə oldu? Qızım necədir? Yəni, birinci suala donor, əgər donor o sualı vermədisə, yəni resipiyentə soruşmadısa ki, əməliyyatdan ayrılır, ayrılmaz. Onda ona donor demək mümkün deyil. Mənim başa düşürsünüz yəni. Donor ayrılır və birinci sual olur ki, xəstə necədir? Resipiyent necədir? Yəni, bu çox önəmli məsələdir. Əməliyyat elədiyimiz xəstə canlıdan canlıya, böyrək köçürülən xəstədir. Əslində, xəstəmizin bir sosial tərəfi də var xəstənizin. Gənc qızdır, universitet məzunudur, universitet bitirən bir qızdır, sosial olaraq aktiv bir fərddir. Və çox acınacaqlı bir şey var ki, bütün hemodializ xəstələrin, bütün dializ proqramında xəstələrin eyni aqibəti, eyni taleyi var. Bunlar həyatı boyu əziyyət içərisində yaşayırlar. Yəni, onu mən, siz və qeyri bir sağlam olan insan onların çəkdiyi əziyyəti, çəkdiyi məşəqqəti biz anlaya bilmərik. Təsəvvürünüzə gətirin ki, həftədə 3 dəfə 6-8 saat hemodializə bağlısınız, yəni cihaza bağlısınız, aparata bağlısınız. Bütün sosial fəaliyyətlərdən, ailədən, cəmiyyətdən, dərsdən, əgər tələbədirsə, elmdən, işindən ayrılıb həftədə 3 dəfə 6-8 saat dializə girmək, aparata bağlanmaq, dializ prosedürü bitəndən sonra ən azı 1 saat, 2 saat özünə gəlmək, yəni toparlanma prosedurası gedir. Və bu hadisə bizim əməliyyat elədiyimiz qız üçün, qızımız üçün, Tünzalə xanım üçün 4 il, 8 ay davam edir. Harası gedərdə rayonuzada, məsəl üçün, gedib qala bilmirdim, uzaq 2 gün qalırdım, uzaq mütləq gəlib satmalı idim, deyəlim. Nə bilim, harası bir gəzməyə gedəndə birinci fikirləşirdim, hə, dializ günümə düşəcək, hə, düşməyəcək, olaylar idi. Sumqayıtda yatanda yanımızda xəstə var idi. Nəsə, mesistraların otağına girib da, təqribi nəyəsə. Deyir, xala, mən girdim ki, deyirlər ki, palatada ən ağır xəstə Tünzalədir. Mən dedim, ha, Tünzaləyə nə olur ki, danışır, gülür, yiyir, içir. Mən bilmirdim, axı, bu belə bir şey ola bilər. Dedi, valla xala, elə dedi, mən heç nə başa düşmədim, ancaq dedi, ən ağır xəstə odur. Dedim, ha, yalan deyir ki, öz-özümə həmişə təsəlli tapdım ki, axı, bunda nə var? Sonra xəstəxanadan çıxandan sonra şişdi, ayaqlar nə qinə? Sifər, niyə çevrə getmişik, hamı deyir kökəlif, Tünzalə kökəlif, sən demək şiş, hamısı şiş. Sonra qayıtdıq, bax elə pis olanda, əyaqları tutulanda apardıq həkimə, dedi şişdir. O, 2 nömrəldir. Müalicə eləməndən sonra orada dedi ki, yox, dəyişməlidir. Elə təsəvvür elə dedi, 85% ölüb, 15% bu uşaqda yaşayış var. Dəyişməsə, dedi, mümkün ola bilməz. Əməliyyatdan qorxmurdum, həqiqətən. Əməliyyatdan sonraki riskləri göz alanda belə, ondan sonraki təhlükələri biləndə halında qorxurdu ki, əsas əməliyyatdan sonra. Hər bir tibbi proseduranın risk faktoru olduğu üçün əməliyyatların özündə risk faktorları vardır. Təbii ki, ölüm riskindən tutmuş ağırlaşmalara qədər. Yəni, hər bir əməliyyat. Ancaq bu əməliyyatlar, ümumiyyətlə, böyrək transplantasiya əməliyyatlarının uğurlu olma ehtimalı 95-96%-in üstündədir. Yəni, əməliyyətə girən hər bir xəstə, resipient olsun, təqribən ortalama 95-96% bu əməliyyatdan uğurlu çıxır və normal həyat fəaliyyətinə qayıtır. Donorların da riski çox minimaldır. Məsələn, canlı donorların riski çox minimaldır. Yəni, onların da ağırlaşma ehtimalı çox azdır. Ölüm ehtimalı da çox azdır onlarda. 10.000-də bir deyəlim ki, bir ehtimal vardır. Və buna görə də böyrək transplantasiyası üçün canlı orqan transplantasiyası elə də bir yəni çətin bir prosedur sayılır, istər donor üçün, istərsə də resipient üçün. Müəssisəyə görəndə, valla, heç nə fikirləşmədim. O uşağı gözüm qabağına gələndə heç nə, hər şey yaddan çıxdı.
Ya bu yola düşmüşəm dedim, atletim getməliyim, mümkündür. Heç Allah haqqı fikirləşmədim ki, nəsə nə ola bilər. Prosto bir uşağı fikirləşdim ki, bu uşaq nəsə bir gələcək şey olsun. Yoxsa hər şeyə görə mən özüm fikirləşmədim. O barədə bir qram fikirləşmədim. Kaş ki, meyit orqan transplantasiyası olsaydı, biz sağlam insanları əməliyyat travmasına məruz qoymazdıq. Nəticədə bir əməliyyatdır. Yəni, insan narkoz alır, anesteziya alır, əməliyyatda kəsilir, orqanı çıxartılır, bir prosedur icra olunur. Təbii ki, insan buna psixoloji, həm də tibbi sağlam nöqtəyə nəzərindən hazır olmalıdır. Biz istəyirik ki, meyit orqan transplantasiyası proqramında inkişaf eləsin. Biz insanların nə qohumlarını, nə yaxınlarını əməliyyat travmasına məruz qoymayaq. Təbii ki, meyit olmayan yerdə məcburuq canlıdan transplantasiya eləmək, bu labid bir prosesdir. Əvvəlcə qorxurdum. İkisi də bir getməyin əvvəlcə qorxurdum. Heç sonra yox. Deyirdim ayalar, nəsə olar, hansınasa nəsə olar, ya düşməz, götürməz ürəyinə. O da olar, belə bu da olar, fikirləşirdim. Hamı deyirdi, danışırdı, mənim fikrim ancaq onların yanındaydı. Biz söhbət edirik bütün xəstələrin əməliyyatdan əvvəl ki, əməliyyatınız bu şəkildə olacaq, əməliyyatdan sonraki periodunuz budur, bütün qarşılaşa biləcək hər şeyi biz xəstələrə bizə izah edirik və ən axırda xəstə və xəstənin qohumlarını ayrı-ayrılıq soruşuruq. Soruşmaq istədiyiniz bir sualınız varmı? Daha nəyi bilmək istəyirsiniz? Sizi maraqlandıran nədir? Bütün xəstələrimizin demək olar ki, əksəriyyəti fərqli suallar soruşur. Amma onları ümumi birləşdirən tək bir sual var ki, mən xəstəxanada neçə gün yatacağam, ağrım nə qədər olacaq? Amma bu xəstə, bu qız məndən yeganə bir sual soruşdu ki, fevral ayında mənim magistratura imtihanım olacaq, mən magistratura imtihana hazırlaşıb fevral ayında imtihana girə biləcəm. Mən nə bilirdim bu belə olacaq, heç elə sağlam deyirdim ay Allah, bircə sağ-salamat böyüsün, oxusun. Ancaq dediyim o idi ki, oxum. Özüm həmişə oxumaq istəmişəm, oxumamışam. Ancaq demişdim, uşaqları oxuducam. Əslində, xəstənin, qızın əməliyyata giriş skoru, giriş dərəcəsi orta ilə ağır dərəcənin arasındadır. Yəni, heç orta dərəcə deyildi, yüngül dərəcədə bir xəstədə deyildi. Əməliyyat olundu, şükürallaha nəticəsi də gözəl oldu. Xəstə əməliyyat masasında oyandı. Əməliyyatda damarlarını açdığımız zaman böyrəkdən bizim istədiyimiz normal siliyin olması, böyrəkdən siliyi frazda başladı və xəstə əməliyyat masasında oyandırılaraq reanimasiya şöbəsinə verildi. Bir gün reanimasiya şöbəsində qaldı, sonra xəstə normal qayda olaraq palatasına keçirildi. Və iki aylandı onu soruşdum ki, babam necədir? Dedilər, yaxşıdır, babam da keçib. Ümumiyyətlə, belə bir şey vardır, dünyada bir prosedura vardır ki, yəni bir fikir vardır ki, ümumiyyətlə, donorlar normal insanlardan çox yaşayır. Nəyə görə? Donorlar daha çox yaşayır. Çünki donor olan bir şəxs, bir insan bütün müayinələrdən keçir. Bütün. Yəni, o həqiqətən tamamən sağlam bir insan olur nəticədə. Biz heç vaxt xəstədə bir problemi olan insanlara əməliyyat eləmirik. Donor sağlam bir insan olduğu üçün, təbii ki, onlar həyatının sonrakı dönəmlərində hər hansı bir problemlə rastlaşmırlar, yəni ümumiyyətlə götürülür. Və sağlam insan olduğu üçün onlar da həyatda çox yaşlı. Donorların problemləri nə ola bilər? Təbii ki, necə ki, əməliyyat olan insanlarda ağır şey qaldırmamaq, yara yerində bir yırtıq əmələ gəlməsi, ondan sonra tək böyrəkləri qaldığı üçün daha bir digər insanlara görə minimal da olsa risklərin olmasın. Ancaq ümumiyyətlə götürdükdə normal insanlarda heç bir fərqi yoxdur, normal həyata dönürlər və ömrünün axırına kimi də normal həyatını sürürlər. Əməliyyətə girəndə ilk öncə inanmalısan, Allaha dua eləməlisən, güvənməlisən. Yəni, kimin yanına getdiyini, kimin əlinə düşdüyünü bilməlisən. O həkimdən də çox şey asılı. O sənə inamı yaradıbsa, yarada bilibsə, o həkimdən çox şey asılı. Ya o qədər güclü həkimlər var ki, danışanda, sənlə münasibət quranda, istəyir-istəməz daha da qorxursan, qorxuya düşürsən. Və bunlar elə danışır ki, adamlar elə münasibət saxlayırlar ki, qorxuya. Yəni gözünə görünür ki, əməliyyatdan çıxa bilmərəm,
əməliyyat məsələn çətin keçər belə elə. Şükür fəndə hər şey yaxşıdır. 4 il 8 ay hemodializ proqramında qalan xəstənin, dializə girən xəstənin bu gün əməliyyat olub evə gedməsini xəstənin özündən başqa heç kim anlaya bilməz. Hal-hazırda qızın ümumi vəziyyəti xəstənin normaldır, normal bir vəziyyətdədir. Böyrək funksiyaları geriləyib, xəstəni bu gün evinə yazdıq, evinə göndərdik və bir aramızda bir söhbət oldu. Mənə söz verdi ki, yəqin ki, öz defil vasitəsini eşidəcək. Mənə söz verdi ki, bütün kollektivə söz verdi ki, fevral ayında gözəl bir şəkildə imtihana hazırlaşacağım, magistratura imtihana qəbul olub. İlk elə valideynlərlə birlikdə sizə xəbərini verəcəm ki, magistratura qəbul olmuşam. İnşallah gələcəyi açıq olsun, gələcəyi aydın olsun. Bütün xəstələrimizə bu qızın misalında Allahdan şəfa diləyirik.